Kənd təsərrüfatı məhsullarının yarmarkasından gedir söhbət. Bəli. Bu dəfə yarmarkalar tam fərqli olacaq deyilənə görə. Fermerlər yarmarkalarda iştirak etmək üçün ilk dəfə onlayn qeydiyyatdan keçəcəkmişlər, Həmid. Belə. Dövlət Aqrar Ticarət Şirkətinin müşaviri bizim müxbirimizə açıqlamasında bildirib ki, məhsulların satış qiymətləri barədə də yəni yeniliklər var bu istiqamətdə. Məncə, baxmağa dəyər görək, hansı yeniliklərdən gedir söhbət, amma bu qeydiyyatın onlayn olması çox maraqlı oldu. Bu deməkdir ki, bizim fermerlərimiz kifayət qədər internet nöqtəyi nəzərindən savadlı olmalıdırlar və internetdən, yəni gəlişmiş insanlar olmalıdırlar, müəyyən intellektləri olmalıdır, texnoloji bilikləri olmalıdır. Əslində, kənd təsərrüfatında buna çoxdan ehtiyac var idi, çünki dünya ilə ayaqlaşmaq lazımdır. Kənd təsərrüfatı deyirik, amma irəli baxmaq lazımdır. Artıq fermerlərin yeni il yarmarkalarında iştirakı daha da asanlaşdı. Xüsusilə bölgələrdə yaşayan fermerlər Dövlət Aqrar Ticarət Şirkətində qeydiyyatdan keçməklə bayram yarmarkalarında iştirak edə bilərlər. Qeydiyyat qurumun saytında yerləşdirilən bölmədə aparılır. İlkin olaraq biz qeydiyyat müddətini 25 noyabr-5 dekabr arasında nəzərdə tutmuşduq, amma müraciətlərin çoxluğunu nəzərə alaraq biz bu müddəti dekabrın 10-una qədər uzatmışıq artıq. Biz əvvəlcə müraciətləri qəbul edirik, onların siyahısını hazırlayırıq. Bu barədə Dövlət Aqrar İnkişaf Mərkəzlərinə, onların fermerlərin məhsulları özlərinin fəaliyyəti barədə rəy vermələri üçün göndəririk. O rəyin əsasında iştirakçılar müəyyən olunur. Yəni seçim olunacaq? Bəli, seçim olunacaqdır. Seçim olunduqdan sonra, siyahı müəyyənləşdirdikdən sonra iştirak günləri və satış nöqtələri, belə desək, piştaxtaların bölünməsi üçün bizim saytımızda yenə video yerləşdiriləcəkdir, püşşatma keçiriləcəkdir. Yarmarkada bütün regionlardan fermerlər iştirak edə bilər. Bura ət və süd məhsullarından başqa bitkiçilik, meyvəçilik və tərəvəz, həmçinin yumurta və bal çıxarılacaq. Yarmarkada iştirak edəcək fermerlər xüsusi geyimlər və dərəcələrlə, yarmarka üçün ayrılan məkansa bütün lazımi avadanlıqlarla təmin olunacaq. Kənddən şəhərə yarmarkası qapalı məkanda keçiriləcək. Bunun üçün artıq hazırlıqlara başlanılıb, hətta yerlər, piştaxtalar da hazırlanır və yarmarka Aqrar Ticarət Şirkətinin birinci mərtəbəsində təşkil olunacaq. O ki, qaldı yarmarkadakı qiymətlərə, qurum rəsmisi deyir ki, artıq bazarlarda araşdırmalar aparılır. Bu isə yarmarkada qiymətlərin necə tənzimlənməsi üçündür. Kənddən şəhərə yarmarkası bazarlardan ucuz qiymətlərə məhsulların satışını həyata keçirəcək. Bunun üçün yarmarkanın keçirildiyi müddətdə qiymətlərə nəzarət üçün xüsusi işçi qrupu da yaradılacaq. Növbəti mərhələdə isə biz bunu genişləndirmək, Bakı şəhəri ərazisində daha başqa müxtəlif yerlərdə yarmarkalar keçirməyi, daha uzun müddətdə isə Azərbaycanın bütün bölgələrində bu tip yarmarkaların keçirilməsini ənənə halına gətirməyi nəzərdə tutmuşuq. 110 satış nöqtəsindən ibarətdir. Biz hər fermer üçün 2 satış nöqtəsinin ayrılmasını nəzərdə tutmuşuq. Ancaq hər bir fermer 5 gün iştirak edə bilər, növbəti nəzərdə tutmuş fermerlər onlar da 5 gün. Yəni 110 nəfər fermerin burada satışını təşkil eləmək üçün şərait yaratmağı nəzərdə tutmuş. Məqsəd bayramlar ərəfəsində süni qiymət artımının qarşısını almaq və şəhər əhalisinin ərzağa olan tələbatının dolğun şəkildə ödənilməsini təmin etməkdir. Yarmarka dekabr ayının 21-dən 30-una qədər Nizami küçəsi 154B ünvanında keçiriləcək.